dərs olacaqlar, elm olacaq. Elm yazılmalıdır. Məsəl üçün, ola bilər 5 illik vaxtın olmaz, 10 il vaxtın olmasın. 20 ildən sonra vaxtın olacaq mı? 20 ildən sonra götür axud. Çünki tohid dedi ki, bizim həyatımızdır, qardaşlar. Tohid səndən ayrılmayan bir şeydir. Müsəlmanın yaşayışıdır. Müsəlmanın yaşayışıdır. Bu səninlədir. Səninlədir. Sən varsansa, sən bunun üçün varsan. Onun üçün bu sənin üçün xatırlatmadır. Sonra sənin uşaqların olacaq. Sən onlara nəyi öyrədəcəksən? Allahın əmri dediyi, ən əzəmətli şey və qadağan dediyi ən əzəmətli şey. Və bu da dəlillərlə artıq səndə konspekt şəklində var. Yəni, elə bilmə ki, hər bir zaman fürsət olacaq bu şeylərə. Yəni, istər keçməyə, istər öyrənməyə. Ola bilsin ki, olmasa. Aydındır. Amma Allah s.ə.q. əgər fürsət veribsə, fürsəti dəyərləndir. Çünki ola bilsin ki, sonra o fürsət səndən alınacaq. İkinci dəfə o fürsət sənə veriləcəkmi, verilməyəcək. O fürsətlərdən biri, bax, sənin cavanlığındır. Sənin zehnin yaxşılığıdır, sənin boş vaxtındır, işlərin az olmasıdır. Birazdan uşaqlar böyüyəndə, obusu olanda sənin qabağına o qədər problemlər çıxacaq ki, artıq sən yəni özün, öz işvə çatdıra bilməyəsən. Hansı ki, ən birinci işin də budur. İnsanlar bəzən görürsən ki, Allahın dini şəriəti ikinci plana saxlayır. Umum olaraq istər qardaşlara bax, istər digərlərlə bax. Əksəriyyətinin görürsən ki, istədikləri əsas nədir? Uşağına baxır, oğlu olur məsəl üçün. Baxır ki, gözəl mühəndis. Aydındır. Neft şirkətinin müdürü. Biri alim gözündə görmür. Çünki dünyavi cəhətdən pul gətirmir. Allah Subhanahu taala ruzu verəndir. Yəni buna iman eləmişəm. Amma uşağa, qardaşlar, vallahi və billahi, və yaxud da yaxşı cərrah, doktor, yəni kalan pulu var bu şeydə. Yəni uşağının, Allahım, yəni uşağımı sağ-salamat, yaxşı şəkildə böyüt. Bunu İslam'a və ümmətə fayda verən elm tələbələrinə, alimlərinə elə tək-tük taparsan ki, belə dualar eləsin, qardaş. Çoxsuz deyir ki, yaxşı həkim olsun. Deyir ki, yəni, müsəlmanların həkimə ehtiyacı yoxdur. İhtiyacı var. Amma, qardaş, həkimə mən Johnny-in yanına gedə bilərəm. Mən gedəcəm, Johnny mən müalicə edəcək. Michael-ı çağıracam, mühəndisdir, binanı tikəcək. Gəlib nefti çıxardacaq. Amma mən dinimi Michael-dan gedib öyrənə bilməyəcəm. Mən dinimi gedib Johnny-dən soruşa bilməyəcəm. Onun üçün, qardaşlar, istər özünüz. Bax, sən indi həmin vaxtsan, sən cavansan, sən filansan. Sən vaxtın var, filanın var, işə gedirsən, filan qədər. Yəni, bütün ömrün boyu gecə gündüz 24 saat işləmirsən ki. Yəni, tək sən öyrə demirəm, hafızan, sadəcə səndə açıldın deyə. Vallahi billahi, yəni, ən azından elm məclisinin özünün ədəbi qaydası fayda götürmək üçün yazmaqdır. Yəni, çalışmaqdır. Sən çalışmalısın, Allah s.ə.q. səndə bu çalışmanı görsün, vallahi Allah s.ə.q. verəcək. Sən özünü dəyişməsən, Allah səni dəyişən deyil. Sən özünü dəyişməsən, sən əzbərləməsən, sən oxumasın, sən bunu istəməsən, zəhnim zəifdir, vallahi elə deyil. Yəni, ola bilər ha, amma mümkün deyil ki, sən əzbərlə bilməyəsən. Allah düz, sən yalan deyirsən. Aydında Allah s.ə.q. deyir ki, vələqəd yəstərlər, Qur'an ilə dəkir. Biz Qur'anı xatırlanması üçün, yəni əzbərlənməsi üçün asanlaşdırdıq. Sən otursan, mümkün deyil ki, əzbərlənməyəsən. İşi gedib bacarırsan, öyrənirsən, əzbərlik, bunu da bacararsan, bunu da öyrənirsən. Sadəcə, mühüm olan, səndən tələb olunan bunun edilməsidir. Yetər ki, sən elə, yetər ki, istə. Yəni, bir dəfə ilə olan şey deyil. Alimlərdən olur, məsəl üçün, çoxlar gedib elm ala bilmir. Gedir, məsəl üçün, nə qədər oxuyur, nə qədər oxuyur, nə qədər oxuyur, görür ki, əmələ gəlmir, geri qayıdır. Biri qarışqanı görür. Görür ki, qarışqa bir dənə götürüb, yekə bir dənə daşdır, onun üzərindən çıxmaq istəyir. Oturub, baxır buna. Çıxır, yarı yoldan deyir, yıxılır, çıxır, yıxılır, çıxır, yıxılır. Axırda deyir, axır çıxır, deyir. Ağzında tutduğu ilə buraxmır. Deyir ki, bu heyvan olduğu halda əzmkarlığa bax, tərk eləmir. Çünki o nədir? Onun dünyası üçün faydalıdır. Yəni, o tələb olunmur ibadətlə, filanla, o elə yediyinlə, işdiyinlə, belə deyək, yuvasına, nəsə aparmağa ona əmr olunur. Və o da aparır. Və onu da eləyir, sona qədər əl çəkmir. Və biz insan olduğumuz halda, qardaşlar, biz insan olduğumuz halda yaradıldığımız məqsədi bilməliyik. Bax, qardaşlar, əcaib şeylərdən biri səminədir. Əcaib odur ki, heyvanlar nə üçün yaradılıb bilirlər, bilirsən mi? Hətta heyvanlar etiraz edirlər başqa şeyə işlədəndə onlara. Bilirsən mi onu? Səhih Müslimdə hədis var, qardaşlar. Muhammed s.ə.v deyir ki, Bəni İsraildan, bizdən əvvəlki ümmətlərdən biri öküzün və ya inəyin üzərinə minir. Minib çapmaq istəyir onu. İnək deyir, ona çevrilib deyir, subhanallah. İnni ləm uxləq lihədə. Mən bunun üçün yaradılmamışam. İnək bilir ki, növ yaradılıb, nəyə yaradılıb. Mən deyir, əkin bütün üçün yaradılmışam. Mən apar, yer şumlatdır. Yer şumlamaq minilməkdən daha rahatdır. Bu bütün sahəni şumlamalı səhərdə axşamacaq. Şallaqlanmalıdır, ağır şeylərlə qazmalıdır. Amma deyir ki, mən elə onun üçün yaradılmışam. Mən bunun üçün yaradılmamışam.
Yəni, heyvan nə üçün yaradıldığı bilir. Amma adama baxsan, adam dər ki, eləmir ki, niyə yaradılar? O etiraz eləyir. Sən də eyni şəkildə səndə etiraz olmalıdır. Yəni, nə üçün yaradılmışsansa, onun üzərinə getmə olmalıdır. Aydındır? Yəni, mən bunun üçün yaradılmışam. Başqa bir şey üçün yox, qardaş. Başqa bir şey üçün yox. Bütövlükdən Quran kəlmə baxsan, bütöv, bax ki, vallahi tədəmmür elə. Vallahi görürsən ki, dünya həyatın var, ha. Sənin müddətində, olduğun vaxtında, qısa bir müddətdir. 70 yaşdan, 100 il yaşa. Allah subhanahu teala, bilirsən mi nə deyir, qardaşlar? Bax, insanın qəbirdə olma müddəti nə qədərdir? 1000 illər. Belə deyək, Muhammed sallallahu aleyhi ve sellemin vaxtından bizə qədər nə qədərdir? 15 əsr, 1500 il. İsa aleyhissalamın milad deyək, götürülən 2015-də, 2000 il. Yəni, o vaxt ölənlərin üzərindən 2000 il keçib, yəni 1000 illər keçib. 1000 illər keçmiş bir vaxta Allah subhanahu teala qısa bir məna verib. Ki, yəni, o da azdır, belə də böyük bir vaxta. Quran-ı kərimdə, qardaşlar, Allah subhanahu teala deyir ki, Əl-həkumut təkəfür, malın dövlətin hərisliyi, dalınca gedilməsi, yığılması sizi yayındırdı, deyir. Əsl məqsəddən yayındırır. Hətta, hə? Zurtumul məqabir. Hətta deyir, siz qəbirləri haçan ziyaret edəcəksiniz? Ölməklə. Ölüb getdiniz qəbir sandığa. Aydındır? Hətta zurtumul məqabir. Ölməklə zurtum deyir Allah subhanahu teala. Yəni, qəbirləri ölməklə ziyaret edəcəksiniz. Min illərə, qardaş, min illərə Allah ziyarətdir. Ziyarət nə qədər olur, qardaşlar? Az bir vaxt. Az bir müddətə ziyarət deyilir. Elə də ölmə. Az bir vaxta ziyarət deyilir. Allah min illərə, qəbirdə olan min illərə ziyarət deyil. Hətta zurtumul məqabir. Ölüb qəbirə getməklə qəbirləri ziyarət elədiniz, deyir. Hətta sanki ziyarətə gedmirsən. Min illər qəbirdə qalsan belə və sənin üzərindən Allahın bildiyi qədər keçəcək. Sənin də üzərindən min illər keçəcək. Allahın bildiyi miqdar keçəcək. Amma o azdır. Sənin həyatın miqdarında nədir? 60 il nədir? 2000 il bizim bildiyimiz. Yəni, dünyanın yaradılışın Allah bilir nə qədərdir tarixi. Və Allah o qəbirdə olmağa ziyarət deyib, az bir vaxt deyir. Və sən nə qədər yaşayırsan, insanlar onu deyəcəklər, qardaşlar. Ləbitnə yəvmən əv ba'da yom. Biz bir və ya yarım gün qaldıq. Fəsəlil ədin. Soruşunan deyir, sayanlardan, hesablayanlardan soruşun nə qədər qalıblar. Günləri sayanlardan soruş Allah şüphantalı deyir. Sən qaldığın az bir müddətdir. Min illərə Allah ziyarət deyibsə, sənin dünyada olduğun müddət nədir? Yaşadığın müddət nədir? Az bir vaxtı vallahi bundan istifadə eləməlisən. Nə qədər var Allahın razılığını qazanmaq üçün istifadə eləməlisən. Peşman olacaq o kəslər ki, qardaşlar, bu az bir vaxtda sonsuz bir həyat, sonsuz bir xoşbəxtçilik qazana bilməyənlər bədbaxt olacaqlar. Adamların dünyada ən çox önəm verdiyi bir səminədir, adlar. Biri professordur, məsəl üçün. Biri deyir ki, yəni mənə şeyxdir, şeyx demək istəyir. Biri müəllimdir, biri doktordur, biri mühəndisdir, biri filandır. Amma kimsə axirətdəki adının, yəni Allah yanında sənin adın nədir? Onu düşünən yoxdur və həmçə onun üçün çalışan yoxdur. Hamı istəyir illərin qoyur oxumağa filana ki, ona professor desinlər. Adamın saçı ağarıb elə gözü görmür, səyərə-səyərə yazır. Magister müdafiə eləyir, doktorluğu müdafiə eləyir. Adam professor olmaq istəyir. Yəni, bu da ona adamların verdiyi adı, mənasız bir şeydir. Hə, öldü getdi, hə, professor filan kəs, nə olsunlar. O professor oldum sənə, əyəm gedib. Amma Allah qatında sən kimsən? Şərəflər belə bölünür. Sən Allah qatında, yəni, professor mu, yoxsa qiyamda duran mı? Professor mu, yoxsa oruç tutanlar mı? Mühəndis mi, yoxsa rükü edənlər mi? Hansı adına çağırılmaqsan? Professor gəlsən. Və ya namaz qılanlar, ibadət eləyənlər, təvhid əhli gəlsin deyə. Çünki öləndən sonra hamımızın bir adı olacaq, qardaş. Öləndə bir dənə adı olur, meyid. Deyəcək, yox, bu professordur, meyiddir, ölüdür də bu. Hamı öləndə nə olur, qardaş? Bir dənə adı olur. Nədir o da? Meyid. Aydındır? Ölü. Bir dənə adım var. 100 dənə şey say onun üzərində. Hamı üçün bir dənə də ölü. Ölüdür, başqa şey yoxdur. Amma ölüdən ölüyə nəyində fərq var? Allah qatında adının fərqi var. İnnə əkramakum. Hə, harada? Sizin ən hörmətliniz dünyada professor adlandırılandı deyə bir ayə bilirsən mi? Nə də bilməyəsin, nə də olmayacaq. Heç vaxt. İnnə əkramakum. Harada? İndə Allah. Allah yanında. Hə, hansılardır? İnnə əkramakum. İndə Allahi ətqakum. Allahdan ən çox qorxanlar.
Aydındır. Təqvalılar. Onun adı təqvalıdır, bunun adı profesördür. Bunun Allah katında zerre kadar hürmeti yoktur. Onun Allah katında böyük hürmeti var. Adam yani hayatını Allah'a ibadetle geçirdi. Profesör olmayıb. Ama sadiq müsəlman olub. Mühendis olmayıb. Ama Allah'a ibadet edilen səcid olub, səcdə edilen olub. Aydın kardeş, adam yüksek vəzifə tutmayıb. Adamın əhqabısı cırıq olub, şalvarı yamaq olub. Ama adam o cırıq əhqabıyla, yamaqlı şalvarla məscidlərə gedib. Qışın soyğunda isti yerdə oturmayıb. Aydın da ayağına yağış, su, dəyə-dəyə ne inib? Allah subhanahu teala itaat üçün və ibadet üçün məscidlərin yolunu tutub. Yəni, məsələ mənim və sənin yanında deyil. Dünyada olacaqsan 60 il profesör ol. Elə də önəmi yoxdur. Gediş hara üçündür? Yəni, sonsuz bir yer. Çünki 2 yer olacaq. 2 yer. Ya cənnət, ya cəhənnəm olacaq. Bu seçim sənə verilir dünyada. Və sən nə qədər ki, vallahi fürsət diyarındasan, nə qədər ki, sənə fürsət verilib, yəni seçə bilirsən, düzgün seç. Ağıllı ol, düzgün seç. Vallahi. Çünki öləndən sonra bu fürsət sənə verilməyəcək. Öləndən sonra bu fürsət sənə verilməyəcək. Ölüm mələyi gəldi və sənin canı aldısa, artıq seçimlər bitti. Rəylər bitti, sözlər bitti. Aydındır? Artıq sənə sual veriləcək. Onun üçün olduğun yeri, tutduğun yeri, baxdığın yeri, məqamı düzgün seç. Sənə fürsət verilibsə, hələ nəfəs alırsansa, hələ buradasansa, Allahın diqqətli ol. Çünkü sonra fürsət verilməyəcək. Bir dəfə alınsa, ikinci dəfə verilməyəcək. Hətta şəhidlərə belə ikinci fürsət verilmədi dünyaya qayıtmağa. Nə istəyirsiniz dünyaya qayıdıb, Allahım sənin üçün bir dənə də ölmə. Ki artıq bu söz sadır olur. İkinci dəfə dünyaya kimsə qayıtmayacaq. Aydındır? Artıq öldüsə, artıq bitti. Allahın qarşısında dişləcəklər. Və nə ilə gedəcəklər? Mömin mi, müsəlman mı, muhsin mi, abid mi, zahid mi, yoxsa fasiq mi, müşrik mi, kafir mi, asi mi? Hansı adından gedmək istəyirsən? Və mömin adından sonra fasiq adlandırılmaq necə də pisdir. İman ismindən sonra fasiq, günahkar, murdar, bidətçi, fitnəkar adlandırmaq necə də murdardır, necə də pisdir, qardaşlar. Onun üçün, vallahi, yəni, verilən fürsəti dəyərləndirmək lazımdır. İkinci də ola bilər fürsət verilməsin. Ağıllı insan odur ki, fürsəti dəyərləndirəcək. Əzbərləyə bilirsənsə, əzbərlə. Öyrənə bilirsənsə, öyrən. Oxuya bilirsənsə, oxu. Aydındır? Yəni, irəllə. İrəllədikdən sonra geriləməkdən Allaha sığın. İstəmə geriləmək. Çünki irəlləmək lazım, önə getmək lazım. Allaha getmək lazımdır. Allaha tərəf getmək lazımdır, qardaşlar.